Biri var idi, biri yox idi. Bir balaca fil var idi. Bu bala fil bədəninin iri olduğu üçün çox kədərlənirdi. Öz-özünə deyirdi, Of, mən niyə bu qədər iriyəm? Böcəkləri, soxulcanları, qarışqaları gəzəndə istəmədən tapdalayıram. Bir gün yenə bala fil çəmənliyə çıxır. Qarışqalar onu görən kimi qorxub qaçırlar. Böcəklər əzilməmək üçün kənara çəkilirlər. Soxulcanlar isə torpağın altına gizlənirlər. Bala fil onların bu cür qaçıb gizləndiyini görəndə yenə də çox kədərlənir. Dözməyib ağlayır. Elə bu zaman uzaqdan bir səs eşidir. Kimsə, kömək eləyin, kömək eləyin, deyə qışqırır. Bala fil nə olduğunu öyrənmək üçün səsin gəldiyi tərəfə sürətlə gedir. Bir dənə görsə yaxşıdır. Bir sincabın quyruğu böyük bir daşın altında qalıb. Sincab qışqıraraq kömək istəyir. Böcəklər, qarışqalar, milçəklər, pişiklər, siçanlar, dovşanlar toplaşıblar. Amma heç biri daşı yerindən qaldıra bilmir. Bala fil onlara deyir, İcazə verin, mən daşı qaldırım. Fil böyük daşı xortumuyla tutub rahatlıqla yerindən qaldırır. Balaca yazıq sincab beləcə əziyyətdən qurtulur. Filə çox təşəkkür edir. Bala fil o gündən sonra bədəninin böyük və güclü olduğu üçün bir daha kədərlənmir. Əksinə, başqalarına kömək edə bildiyi üçün çox sevinir.